Çalışasız ki, ikisi də eyni balans şəklində olsun, arxası böyük olsun, qabaq biceps, biləzik balaca olsun, elə bir şey yoxdur. Çalışasız ki, eyni stabil şəkildə qolun böyüməsi, yəni balans şəklində olmalıdır. Qolun arxası daha tez böyüyür, inkişaf edir, amma çalışasız ki, yəni bicepsdən triceps stabil şəkildə olsun. Yəni, qolun qabağı hərəkətlərindən deməyə çalışsınlar, baza hərəkətlərindən çox istifadə eləsinlər, əlavə olaraq pump hərəkətləri də eləsinlər. Qolun böyüməsi üçün baza hərəkəti mütləqdir. Çalışın treyninglə, məşq edin, əsas saylara bir hərəkət tərəf çevirmək lazımdır. Say müxtəlif cür ola bilər, hətta ola bilər 10 də elə bilərsiniz, 15 də elə bilərsiniz. Əgər ağır çəki elədikdə texnika itirsə, vacib deyil ki, sırf ağır çəki gəlsin.